vasitəsindən sonra heç bir oyunda forma giymiyib bu futbolçu. Nefçi futbolçusu meydan mərkəzinə Lukas Gomes oyuna başladı və görüş başlayır. Çox maraqlı bir oyun inanırıq ki, ümid edirik ki, olacaq. Saat 15-də başlayacaq həmin oyun və Qarabağ Kəpəz qarşılaşmasının startı 18-də səslənəcək. Rəhman Hacıyev topun arxasında onun ötürməsi. Emin Mahmudov başla qapı qarşısına ötürmə başlayıb doğru zərbə amma top qapının üstündən keçir. Sürətlə hücum başlaya bilər. Williams başlığı qaldırıb baxır amma hələ ki köməyə gələn komanda yoldaşlarına heç kim yoxdur. Odur ki özü topa nəzarət edir. Uzaqdan qapıya zərbə top düzür. Rəşad Əzizin üstünə getdi və başa düşmədi ona. Lukas Gomeslə bağlı bir məlumatı sizə verim ki, deyiləyə görə bu futbolçunun atası hazırda xəstədir, ağır vəziyyətdədir və hətta ola bilsin ki, oyundan sonra Lukas Gomes Bakını tərk edib vətənlə yollansın, ailəsinin yanına yollansın. İqnaço Herrera topa nəzarət edir. İqnaço Herrera uzaqdan qapıya zərbəsi və İqnaço Herrera! Herrera ikinci dəqiqədə hesabı açır. Top amma 9-a getmirdi. Kamal Bayramov görmürdü zərbəni yoxsa nə baş verdi ki, bu topu buraxdı. İqnaço Herrera 22-ci dəqiqədə hesabı açır. Lukas Gomes ötürmə verdi. İqnaço Herrera topu qəbul etdi, başını qaldırıb baxdı. Bəli, qapçının səhvidir bu. Bu qapçının səhvidir əlbəttə ki. Top 9-a filan getmir, sadəcə düzgün mövqə seçməmişdi Kamal Bayramov və hesab açıldı İqnaço Herreran qolu ilə. Taylor Mütəllibov sağ canlı irəliyir. Taylor, Delis Pesa Kolli'ni keçdi, cəlmiyyə daçasına daxılır. Taylor, topa nəzarət edir və qol! Xətrini darmadağını etdi, episodun təkrarını izləyir. Bir futbolçunun keçdi, ikinci oyuncudan sıyrıldı. Cəlmiyyə daçasına puslanmış oldu, geridə qoyur, ötürməsini verir və Williams. Mükəmməl oynadı Taylor Mütəllibov bu episodda. Və hesab bərabərləşir, 30-cu dəqiqə, 1-1. Məhz qeyd etdiyimiz kimi, cinahlarda Neftçi müdafiədə problemlər ola bilərdi. Çünki iki gənc oyuncu oynayır hazırda cinahlarda və bunu əlbəttə ki, Zirənin məhkəşər qorunur. Meydançasına yalnız Lukas Gomes, ona görə doğru ötürmə verməyə dəyməz. Krivatsiuk, Krivatsiuk uzaqla zərbəsi, təhlükəli olsa da top qapıdan aralı keçdi. Amma aralı alqışlamalı Krivatsiukun bu cür özünə inamlı oynaması çox yaxşı bir zərbə idi, amma bir qədər dəyib olmalı. Üç futbolçudan ibarət canlı sərt qrup Zirənin qapısı. Rəhman Hacıyev topun arxasındadır. Rəhmanın qapıya doğru zərbəsi top canlı sərtdədir və qapı diri. Çaşdıra bilərdi. Episodun təkrarını izləyirik. İstiqamətini dəyişdi top. Sürətli ola bilər Zirən bu hücumu. Baxa görə necə alınacaq. Moldovalı futbolçu topa nəzarət edir. Sol canlı oynadı Urdinov. Urdinovun ötürməsi olacaqmı? Götürdü müdafiəçinin önündən. Bir də götürdü Urdinov. Daha bir ötürmə qapı qarşısında amma Taylor Mütəllibov zərbəsi doğub, Rəşad Əzizin üstünə gedir. Herrera sağ canlı Ömər Buludov var. Və Herrera yaxşı keçdi, Dedov uzaqdan zərbəsi. Meydanda olan yeganə gənc futbolçu idi, limitə düşə, ona görə də gənc oyuncu daxil olmalıdır meydana. İndi isə Kırneta topu uzaqlaşdırmaya baş vermişdi. 50 oyun var idi bu. Daha bir təkrar izləyək. Yox, heç belə əlbəttə ki, çatındır. Mənli gəl ki, buna görə penalti vermədi. Bir qədər düzgün olmazdı. Baxırıq, bəli, burada qayda pozuntusudur bu aydın. Məsələdə bunu gördük, bundan xəbərdar olduq. Sadəcə nə zaman hakim Ramil Diniyev gəldi və ikinci sarı vərəqə... Bəli, baxın, bu kameraya düşüb, burada ikinci sarı vərəqə və ilki Muradov meydandan məhz burada qovuldu. Artıq ötürmə verir, Mezak Kolli. İqnaço Herrera, Kirill Petrov sağ canlı hücuma qoşulur. Herrera topu cəl meydanca istiqamətə ötürür. Başla qapıya zərbə və Namiq Ələskərovun zərbəsindən sonra top qapıdan aralı keçir. Qov vurmasına görə demirəm, ümumilikdə Neftçinin heyətində ən yaxşılardan biridir. 5 dəqiqə əlavə edir Rəhman Hacıyev, cəlmə zərbəsini yerinə yetirir. Onun ötürməsi qapı qarşısına. Krivatsiuk və Kamal Bayramov özünü direyə çırpmağın hesabına topu uzaqlaşdıra bildi və cəlmə meydançasında nə baş verir? Top qapı qarşısına ötürüldü, burada Taylor Mütəllibov, Kirill Petrovla mübarizədə. Yerə yıxıldı. Məsafə də xeyli uzaqdır qapıdan. Rəhmanın qapıya zərbəsi və top qapının üstündən keçir. Ramil Diniyev görüşün başa çatdığını bildirir. Neftçi Zirə qarşılaşması bir-bir hesabı ilə yekunlaşır.